Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yassir li emri. Vahlul uqdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfa'una ve enfa'na bima allamtana ve zidna ilme ve ba'd. Aziz kardeşler, Allah Azze ve Celle'nin izniyle bugündən Şeyh İbn Hüseymin Rahimullah'ın Ramazan məclisləri kitabına başlayır inşallah. Allah Azze ve Celle istəyirəm ki, etdiyimiz ibadətləri qəbul eləsin, qıldığımız namazları, tutacağımız oruçları qəbul eləmələrdə eləsin. Və inşallah hər gün işə namazı ilə təravih arasında hər şeyxin keçdiyi bu məclislərdən hər günə bir dərs götürəcək. Kitab 30 məclisdən ibarətdir, 30 dərsdən ibarətdir. Hər günə də qısa bir inşallah dərs götürəcəyik. Və şeyxin birinci məclisdə şeyx danışır ki, Ramazan ayının fəziləti barədə danışır və ki, Allah Azze ve Celle artıq bizlərə bu əzəmətli ayı nəsib edir. Və bu əzəmətli bir mövsümdür. Allah Azze ve Celle bu ayda savabları qat-qat artıq verir və bu ayda xeyir qapıları açılır. Hər bir istəyən insana xeyir qapıları açılır, bərəkət qapıları açılır. Və bu aydır ki, bu ayda Allah Azze ve Celle Kur'an-ı Kerim'i nazil etmiştir. Hansı o Kur'an ki insanlara hidayət yolunu göstərir, insanlar üçün haqqı bağlılıqdan ayıran bir kitabdır. Və bu ay rəhmətlə dolu, məğfirətlə dolu bir aydır. Cəhənnəm ateşindən xilas olmaq üçün bir aydır. Bu ay elə bir aydır ki, bunun fəziləti sayısız, hesabsız hədislərdə varid olmuşdur. Rasulullah sallallahu aleyhi ve sellem hədisində buyurur ki, Ramazan ayı gələrsə, cənnətin qapıları açılar, cəhənnəmin qapıları bağlanar və şeytanlar zincirlənər. Yəni, cənnətin qapıları nəyə görə açılır? Deyir, çünki necə açılır? Çoxlu, salih əməllər işləmə fürsəti ilə nə qədər əməl etmək istəyənlər üçün yeni fürsət qapısı olur və cəhənnəm qapıları da bağlanır. Niyə görə? İman əhlinin günahları az etdiyinə görə, günahlar azaldığına görə və şeytanlar da zincirlənər və onlardan, yəni başqa aylarda baş verən şəkildə vəsvəsələr, insanları azdırma baş verməz. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem bu ay haqqında buyurur ki, Utiyət ümməti xamsə xəsalim fi Ramazan, ləm yuqtahunnə ümmətin minəl umamiyə qabləhə. Mənim ümmətim, Ramazan ayında mənim ümmətimə 5 xislət verilmişdir. Necə xislət? 5 xüsusiyyət, 5 xislət verilir ki, məndən öncəki ümmətlərin heç birinə, onlardan öncəki ümmətlərin heç birinə o xüsusiyyətlər verilməmişdir. Deməli, Allah Azze ve Celle bu ümməti, Peyğəmbər sallallahu aleyhi ve sellemin ümmətini 5 özəlliklə, 5 xüsusiyyətlə seçmişdir. Bu 5 fəziləti yalnız bu ümmətə nəsil edib ki, hansı ki bundan öncəki ümmətlərə bu verilməyib. Yəni, bu Ramazanla bağlı 5 xüsusiyyətdir. Bunlara buyurur ki, Xuluq fəmis saimi atyabu indallah min rihil misk. Birincisi, oruçluğun ağzından gələn qoxu Allah qatında, oruçluğun ağzından gələn qoxu Allah qatında müşk ətinindən daha gözəldir. Allah qatında daha gözəldir. İkincisi, وَتَسْتَغْفِرُ لَهُمُ الْمَلَائِكَةُ حَتَّى يُفْتِرُوا. İkincisi, ikinci xüsusiyyət, ikinci xislət odur ki, oruç açana qədər mələklər oruçlular üçün Allahdan bağışlanma diləyərlər. Üçüncü xüsusiyyət deyir ki, وَيُزَيِّنُ اللّٰهُ كُلَّ يَوْمٍ جَنَّتَهُ وَيَقُولُ يُوشِكُ عِبَادُ الصَّالِحُونَ أَنْ يُلْقُ عَنْهُمُ الْمَؤُونَةَ وَالْأَذَى وَيَصِيرُ إِلَيْكَ. Allah Azze ve Celle hər gün, Ramazanın hər günündə cənnəti bəzəyər, daha da gözəlləşdirər və deyər ki, mənim salih qullarımın əzab, əziyyətdən xilas olub sənə gəlməsinə az qalıbdır. Və dördüncü, وَتُصَوَّدُ فِيهِ مَرَدَةُ الشَّيَاطِينَ və şeytanlar zincirlənər, yəni böyük şeytanlar zincirlənər və başqa vaxtlarda etdikləri kimi
bu ayda vəsvəsələr edib insanları azdıra bilməzlər. Və yuğfəru lahum fi axiri leylə. 5-ci də odur ki, son gecənin sonunda onların günahı bağışlanar. Soruşurlar, ya Rasulallah, o qədər gecəsidirmi? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, xeyr, lakin əməl sahibinin əməli bitirəndə verilər. Əməl sahibinin əməlinin mükafatı, daha doğrusu, əməlini bitirdikdə verir. Və həqiqətən bu xislətlər, bu xüsusiyyətlər, Ramazan ayına bağlı bu xüsusiyyətlər əzəmətli bir əməllərdir. Yəni, iman əhlinin, müminin rəğbətini artıran, Allah Azə və Cəlləyə daha çox ibadətə rəğbətləndirən bir əməllərdir ki, insan bu əməlləri, bu fəzilətləri bildikdə bu ayı daha da təzim edir, daha da bu ayın qiymətini bilir. Onlardan birincisi nədir? Deyir ki, oruç tutanın ağzından gələn qoxu ki, Allah qatında müşkətirindən daha üstündür. Yəni, biz bilirik ki, oruç tutan insanın ağzından yaxşı qoxu gəlmir. Oruç tutanın ağzından, yəni mədəsində az olduğuna görə, mədədən xoşa gəlməz, qoxu gəlir. Lakin, niyə görə bu Allah qatında müşkətirindən də daha üstündür? Çünki o iyinin səbəbi onun nə səhlənkarlığı deyil, nə də başqa bir şey deyil. Sırf Allah Azə və Cəlləyə ibadəti yerinə yetirdiyinə görə, o qoxu ondan gəlir. Ona görə də Allah qatında o ən qiymətli. Necə ki, məsələn, şəhid barədə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, şəhid, Allah yolunda şəhid olan insanın, yəni qiyamət günü dirildiyi zaman yarasından qan axacaq, rəngi qan rəngi olacaq, amma iyisi müşk ətirinin iyisi olacaqdır. Niyə görə? Çünki o qan öz nəfsinə görə yox, Allah Azə və Cəllənin kəlməsini uca tutduğuna görədir. Həmçinin, məsələn, başqa bir misal, məsələn, biz bilirik ki, insanın toz torpağa bulaşdığı halda gəzməsi bəyənilən bir şey deyil. Lakin, məsələn, həcdə gəlir ki, Allah Azə və Cəllə Arafa günü dünya səmasına inər və Arafada olanlarla mələklərin qarşısında öynər. Deyər ki, mənim qullarıma baxın, onlar mənə toz torpağa bulaşmış halda gəliblər. Allah Azə və Cəllə onların o halı ilə öynər. Niyə? Çünki o hal Allah Azə və Cəlləyə ibadəti həyata keçirmək üçün baş verir deyə Allah Azə və Cəllə o halı tərifləyibdir. Və bu birinci xüsusiyyətdir, qardaşlar. Deməli, birinci xüsusiyyət Ramazan ayında, hansı ki, Ramazan ayında bu ümmətə verilmiş birinci xüsusiyyət nədir? Oruç tutanın ağzından gələn qoxu Allah qatında müşkətin ətirindən daha üstündür. İkincisi, mələklər oruc əhlinə, oruç tutanlara gün ərzində bağışlanma diləyərlər. Ta ki, oruc açına qədər. Hər gün, subhanallah. Hər gün Allah Azə və Cəllənin mələkləri, o mələklər ki, Allahın hörmətli qullarıdır. Allah onların haqqında buyurur ki, Lə ya'sun Allah mə əmərəhum və yəf'alun mə yu'marun. O mələklər Allahın onlara əmr etdiyi şeylərdən ona asi olmazlar və onlara əmr edilənləri yerinə yetirərlər. Və belə bir məxluqların şək yoxdur ki, duaları müstəcəbdir, duaları qəbuldur. Və elə bir məxluqlar da oruç tutanlar üçün, sənin üçün hər gün dua edirlər. Çünki Allah Azə və Cəllənin əmri ilə bunu yerinə yetirirlər və oruç tutanlar üçün, bu ümmətdən oruç tutanlar üçün onların şəninin ucalığı üçün Allah Azə və Cəllədən onlar üçün bağışlanma diləyirlər. Və bu da burada da onların orucunun fəzilətinin bəyanı var. Eyni zamanda onların zikrinin, onların dərəcəsinin üstünlüyü var. Və istiğfar nədir? Bağışlamadır. İstiğfar nədir? Allahdan məğfirət, günahları silməyini diləmək, eyni zamanda günahları, dünya və axirətdə günahları örtüb, eyni zamanda onları əff etməkdir. İstiğfarın mənası budur. Yəni, təsəvvür elə mələklər sənin üçün deyir ki, Allah o qulunun etdiyi günahları bu dünyada, axirətdə ört və qiyamət günündə onu əff elə. Ona görə onu hesaba çəkmir. Yəni, bəzən olur ki, insan bir günah işləyir, ola bilsin ki, günahı, yəni axirətdən qabaq bu dünyada cəzasını ala bilər. Ən azından
günahın cəzasının olur, günahın yayılması ilə onun rüsvay olması. Bu da bir cəzadır əslində. İnsanın etdiyi günahı, yəni cəza bu dünyada olan cəzalarından biridir. Yəni insanın o günahının yayılması, insanlar arasında bəzi günahlara görə rüsvay olmasıdır. Amma Allahın əfvindən ki, Allah Azə və Cəllə, yəni mələklər sənin üçün dua edir ki, onun hətta dünyada da günahını ört. Rüsvay belə olmasın. Ahirətdə də ört və qiyamət günü də ona görə, o günaha görə, o günahlara görə onu hesaba çəkmə. Baxın, bu Allah Azə və Cəllənin mələklərinin oruc əhlinə etdiyi bir duadır. Bu ikinci xüsusiyyət. Üçüncü xüsusiyyət, qardaşlar, nədir? Allah Azə və Cəllə hər gün cənnətini bəzəyər. Hər gün Allah Azə və Cəllə cənnəti bəzəyər. Və deyər ki, cənnətinə xitab edərək deyər ki, artıq salih qullarımın əziyyət və çətinliklərindən xilas olub sənə gəlməsinə az qalıbdır. Yəni kimi Allah Azə və Cəllə oruc əhli üçün bunu bəzəyir, salih qulları və nə üçün? Yəni ki, onlar daha da rəğbətlənsinlər, cənnətə daha da rəğbətlənsinlər. Və bu da yalnız hansı ayda baş verir, qardaşlar? Allah Azə və Cəllənin cənnəti hər gün bəzəməsi hansı ayda baş verir? Ramazan ayında baş verir. Bu da Ramazan ayının fəzilətinə dəlillərdəndir. Və dördüncü xüsusiyyət şeytanların zincirlənməsidir. Və şeytanların bağlanmasıdır ki, onlar salih qulları azdıra bilməsinlər, haqq yoldan onları saptıra bilməsinlər, onlara xeyrə manisilik, onların xeyr əməllər işləməsinə manisilik törədə bilməsinlər. Və bu da Allahın qullarına etdiyi yardımlardır. Allah Azə və Cəllə onların düşmənini, salih qullarının düşmənini həbs edir ki, onlar, yəni o düşmənlər Allahın salih qullarına zərər toxundura bilməsin. Və xüsusiyyətlərdən beşincisi də Allah Azə və Cəllə bu ümməti, yəni Ramazanın son gündə bu ümməti bağışlamasıdır. Yəni oruç tutanları bağışlamasıdır. Çünki biz bilirik ki, əməllər nə zaman, insan əməlinin mükafatını nə zaman alır? Hətta dünyada bir işçi gəlir, sənin işini görür. Nə zaman onun haqqını, ücrətini verirsən? Şimdi işini bitirdikdə və sən də əgər Ramazan ayını gözəl şəkildə ibadətlə yerinə yetirdinsə, haqqı ilə yerinə yetirdinsə, ki, Ramazanın sonuncu gecəsində, sonuncu günündə Allah Azə və Cəllə o oruç tutanların günahını əfv edər, günahını bağışlayar. Və həqiqətən bu böyük bir fəzilətdir, böyük bir mümin üçün uğurdur ki, Allah Azə və Cəlləyə, necə ki, bugün xütbədə də bunu zikr etdik ki, yəni insan imanla və əcrini Allahdan umaraq Ramazan ayını tutarsa, Ramazan orucunu tutarsa, həqiqətən onun günahlarının bağışlanmasına səbəbdir. Rasulullah s.ə.v buyurur ki, "Yuğfirə ləhu mə təqaddəmə min zəmbi." Onun keçmiş günahları bağışlanır. Təkcə şərti nədir? İmanla və savabını Allahdan umaraq tutmaqdır. Yəni, niyyətin oruç tutduqda, yəni insanlar da maşallah bu oruç tutanlardandır deməsin. Və yaxud niyyətin olmasın ki, daha sağlıqlı olun, yəni arıqlamaq üçün və yaxud insanlardan həya edərək və s. yaxud kimdənsə utanmaq, bu səbəblər olmamalıdır. Sırf Allah Azə və Cəllənin rizası üçün, Allah Azə və Cəllə sənə əmr edib deyə tutmalısan. İnsanın rəğbəti bu olmalıdır. Və bu oruçda sənə nəyə vadir edir, qardaşlar? Yəni, bugün xütbədə qeyd etdiyimiz kimi də insan eyni zamanda bütün bədən üzvləri ilə oruçdur. Dili ilə, gözü ilə, əli ilə, bütün bədən üzvləri ilə oruçdur. Əgər sən, məsələn, evdə tək olarsansa, heç kəs olmaz. Qabağında ən sevdiyi yemək olarsa, Ramazanın günü orta vaxtı. Bu yeməyi əlini uzadıb yeyirsənmi? Yemirsən. Niyə görə? Kimsə səni görmür. Deyə bilərsən, yenə də insanlara deyə bilərsən ki, mən orucam, orucuma davam edirəm. Lakin, təkliyə düşəndə doyunca yeyirsən. Amma sən bu əməli etmirsən. Niyə? Çünki bilirsən ki, Allah Azə və Cəllə səni görür. Öz üzərində Allah Azə və Cəllənin nəzarətini hiss edirsən. Eyni nəzarəti
günahlara rəğbət göstərəndə deyil. Unutma ki, Allah Azze və Cəllə hər bir halında səni görür, hər bir halında sənin halından xəbərdardır. Həmçinin qardaşlar, sən o yeməyin əsli nədir? Yeməyin əsli nədir? Halaldır. Halal olan yeməyə əlini uzatmırsan. Əsli halal olan bir şeyə Allah Azze və Cəllə bu vaxtda, bu müddətdə sənə ona qadağan edib deyə əlini uzatmırsan. Bəs yaxşı, əsli haram olan bir şeyləri niyə edirsən? Niyə görə qeybət edirsən? Oruclu ikən niyə qeybət edirsən? Oruclu ikən niyə yalan danışırsan? Oruclu ikən niyə dilinə sahib çıxmırsan? Oruclu ikən niyə gözünə sahib çıxmırsan? Qiyamət günü bunların hər bir haqqında soruşacaqsan. İnnə səm'a vəl-basara vəl-fuadə kullu uləykə kənə anhu məs'ulə. Allah təala buyurur ki, həqiqətən qulaq da, göz də, qəlb də onların hər biri sorğu-suala çəkiləcək. Hər biri etdiklərindən sorğu-sual olacaq. Və hər bir əzanı qorumaq zorundasan. Buna görə sən cavab verəcəksən. Xüsusən də dilinə sahib çıx. Dilinə sahib çıx. Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Hər gün Adəm övladı yuxudan oyandıqda bütün əzalar dilə deyər ki, sən sağlam olarsansa, salamat qalarsansa, biz də salamat qalarıq. Sən salamat olmazsansa, bizi də əziyyət olsunlar. Məsələn, insan gəlir, dilinlə birinə söyüş söyür, birinə vurur. Məsələn, vurmamışdan qabaq, dilinə söyüş söyür, vururlar onun gözünü çıxarırlar. Göz kimin güdazına gedir? Dilin. Başını yarırlar. Baş kimin güdazına gedir? Dilin. Ona görə insan dilinə sahib çıxır. Çünki Ramazan bir tərbiyə məktəbidir. Ramazan insanları tərbiyələndirmək üçün bir fürsət ayıdır. Baxın, Şeyx sonda İbn Rəcəb Rahiməhullahın bir şeiri ilə tamamlayıb, çox gözəl bir şeirdir. İbn Rəcəb Rahiməhullah buyurur ki, Yə zəlləzi kəfəhu zəmbu fi rəcəbin, hatta asa rabbəhu fi şəhri şə'bəni, ləqəd azəlləkə şəhru savmi bə'dəhumə, fələ tusayyirhu əйdən şəhra usiyəni, vətlul Qur'anə və səbbih fiyhi müctəhidə, فإنه شهر تسبيح وقرآن كم كنت تعرف ممن صام في سلف من بين أهل وجيران وإخوان أفناهم الموت واستباق بعدهم حيا فما أقرب القاصي من الداني. Subhanallah, həqiqətən bu çox qiymətli sözlərdir. İbn Rəcəb Rahimullah buyurur ki, ey günahlar edən, Rəcəb ayında günahlar edir və Şaban ayında da Rəbbinə asilik edən kimsə, yəni bununla kifayətlənmədin, artıq deyir, oruc ayı gəldi, o 2 aydan sonra deyir, oruc ayı gəldi, o ayı da günah ayı etmə deyir, o ayı da günah ayı etmə. وَاتْلُوا الْقُرْآنَ وَسَبِّحْ فِيهِ مُجْتَهِدًا. Bu ayda Quran oxu, çalışaraq Allah Azze və Cəlləni təsbih et. فَإِنَّهُ شَهْرُ تَسْبِيهٍ وَقُرْآنٍ. Çünki bu ay Allah Azze və Cəlləni təsbih etmək və Quran oxumaq ayıdır. Nə qədər oruç tutanlar var idi ki, sənin ailəndən, qonşularından, həmçinin dostlarından ölüm onları apardı. Lakin ölüm, həyat o səni saxladı, yəni sənə toxunmadı. Və ona görə də bil ki, ölüm sənə çox yaxındır. Ona görə nədir? Bu günlərin qiymətini bil. Allah Azze və Cəllədən istəyirəm ki, Allah Azze və Cəllə bizləri bu ayı imanla və əcərini ondan umaraq oruç tutan qullarına eləsin. Allah Azze və Cəllə bizləri sözlərimizdə, əməllərimizdə ixlaslı qullarına eləsin. Allah Azze və Cəllə bizləri xeyir əməllərə müvəffəq eləsin. Ramazanı qiyamında keçirməyə bizə müvəffəq eləsin. Allah Azze və Cəllə bizlərin dəvətinə bərəkət versin. Subhanəkallahumma bihamdik. Əşhədən la ilahə illə ente, estəğfiruka və etûbü ileyk.